14'ü oktyabr. Qarıqışlaq kəndi. Bir baxın Sinarqaya tək armuddan yuxarı duman basıb. Məscidin yanına çəkirəm bunu. Əz qarıqışlaqlar. Bu qarıqışlağımızı yaddan çıxartmayaq. Gözəl vətənimizdir bizim. Vətənimiz həqiqə də gözəldir. Yaddan çıxartmayaq qarıqışlağı. Gələk, gedək, nəmin abadlaşdıraq. Heç nə. Bir də onu demək istəyirəm ki, biz qarqışdaqlar hamımız bir-birimizə mehriban olmuşuq. Hamımız bir-birimizə yeri gələndə qohumuq. Can ciyərik hamımız. Bax görün, ağ qayadan bəri duman basıb olan. Yaddan çıxartmayaq. Bir-birimizi yaddan çıxartmayaq. Ham bir-birimizə mehriban olaq. Ham bir-birimizə əziz olaq. Yığışaq burada, görüş, bu 32 il əzizində görüşə bilməyənlər inşallah. Yığışaq qarqışdağa gələndə çalışaq gələk, gələndə yox. Çalışaq gələk, bir-birimizi yaddan çıxartmayaq, bir-birimizlə görüşə bilməyənləri gələk bu qarqışdaqda görüşək inşallah. İnşallah yığışacaq, hökumətimiz sağ olsun. Gəzək verəcəyik, Allah birinci növbədə şəhidlərimizə rəhmət eləsin. Onların sayı hesabında, qanı hesabına biz buradayıq. Yığışaq, hamı bir-birimizlə görüşək, mehriban olaq. Biz qarqışdaqlar əzəldən belə götürəndə hamı bir-birimizə mehriban olmuşuq. Allah o keçənlərə, bu nə bilim, torpaq həsrəti ilə rəhmətə gedənlərə hamısını Allah rəhmət eləsin.